Bazar düzü efirdə Anar, Tahirə və Təz. Dəb iddia görmək istəyənlər hər həftən bazar günü saatımızı qaçırmayın. Bazar düzünü izləyin, çünki maraqlı konseptlə bu həftə də qonağınızıq. Rock musiqi olacaq, rock ifaçı olacaq, rock tərzdə qızlar olacaq, bizim iştirakçılarımız olacaq. Bunlar hamısı az sonra, hələlik isə salamlayıram, çox əziz dostumuzu elə A hərfi ilə gəlir, ürəklə də deyirəm. Aygün xanım, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Çox təşəkkür edirəm, çox minnətdarım. Nə qədər şirin görsən, Arsu Aygün xanım. Adam hər dəfə sizə baxanda bir xanım üçün o gözəlliyi görməyə... Dostumuz, əzizimiz, bizim keçmiş kollega. Beynəlxalq təşkilatçı. Eyni zamanda kifayət qədər bu sahəni bilən təxəssisimiz Pərviz Məlim. Əzimzadə. Xoş gördük dostlar. Bugün çox möhtəşəm görünürsünüz. Tam konseptə uyğun olaraq təbii ki Aygül xanım və Meta xanımla birgə uğurlu efir. Çox təşəkkür edirik və məşhur stilistimiz xanımlarımızın da bəzən görüntülərinə öz o zərif cizgilərini qatan stilist Meta Şeyx. Mən də təşəkkürümü bildirirəm, hər kəsi salamlayıram və səbirsizliklə qızlarımızı gözləyirəm. Bəli, mən də səbirsizliklə gözləyirəm və tamaşaçılar da səbirsizliklə gözləyir və başlayaq ilk iştirakçımızdan. Bugün burada çox maraqlı olacaq və birinci iştirakçımız kimdir? Birinci iştirakçını təqdim edirik Nərmin Tanırverziyeva. Nərmin, xoş gəlib, səfa gətirib. Az sonra səni eşidəcəyik təbii ki, çox maraqlısan bir gün. Təşəkkür edirik ki, sən bizdən ayrılmamısan, bizimləsən və növbəti iştirakçımız. İkinci iştirakçımız kim ola bilər? Zülfiyə İbrahimova, Zülfiyə gəlir, Zülfiyə. Bax, bunun bugünkü tərzi mənim üçün çox maraqlıdır. Zülfiyə bugünün vurgu üslubunda necə təqdim olacaq? Ona bir gün yaxın tərzi ola bilər. Zülfiyə İbrahimova. Zülfiyə İbrahimova, Zülfiyəni də birazdan eşidəcəyik. Çox maraqlı idi, mənim çox xoşuma gəldi. Sonra danışacaq. Hansı iştirakçı həftənin qalibi oldu? Az sonra. Növbəti iştirakçı. Növbəti, çox qalma qalı, çox söz söhbətdir. Müziklərlə tez-tez mübahisələri düşən, aksuarları ilə bol olan bir iştirakçımız Samirə xanım Abbasova. Samirə Abbasova, xoş gəlmişsən, səfa gətirmişsən. Birazdan səni də eşidəcəyik. Növbəti xanım dəqiq, hamından tez, hazır olan. Kimdir o? Tamaşaçılar onun adını əzbər bilir. Xanım Əliyeva gəlir. Növbəti iştirakçını təqdim eləyək. O da tərzi ilə həqiqətən həm münsiflərin yetərincə diqqətini çəkə bilib, həm də tamaşaçılar onunla bağlı müxtəlif fikirləri sosial şəbəkələrdə səsləndirirlər. Kim gəlsin? Salatın Əsədova. Əsədova gəlir. Salatın Əsədova, birazdan sizi də eşidəcəyik. Təşəkkür edirik ki, bugün bizi inənsiz. Növbəti iştirakçı kim gəlir? Anita Tağıyeva gəlir. Buyursun, Anita. Anita.
Ve sonuncu iştirakçımız gruplaşmanın üzlerinden biri İddialı Hanım Victoria Nuri. Teşekkür ederim. Söyleyek ki öten haftanın galibi məhz bu hanımıydı. Victoria Nuri. Tanıyın bu kızı. Eğer kimse tanımırsa. Teşekkür ederim. Buyurun Aydar. Münsiflər heyeti səhnə arxasına keçib neyi müzakirə etdi? Az sonra. Söhbətimizin bu anında nə söyləmək istəyirəm ki sözü verəyim musiqiyə. Razısınız Aygün xanım mənə? Gözəl xanımlar. Sevimli tamaşaçılar, Əzim Tahirə ve kim gelir bilirsiniz, Fuad Musayev gelir. Son vaxtlar onun hakkında çok danışırlar, onun grupu hakkında çok danışırlar. Az sonra özünüz eşidəcəksiniz. Hələlik isə Fuad Musayev. Buyursun. Hoş gördük hər birinizi. Mən də sizi salamlayıram. Sizi salamlayıram. Kızları salamlayıram. Gözəl tərzdə geyinibdilər hamısı. Bəyənirsən? Çok güzel. Mənim yadıma gəlir sən. Mənim kızları. İlk vaxtlarında. Mənim yadıma verişi de çok bəyənirəm. Rockla bağlı. Elbette. Tərzinə yaxındır ana. Mən... Klubuna yaxın bir janrda müraciət eləmişim ona. Ümumiyyətlə rocku çok sevirəm. İfa etməyi ona göre. İfa edəsən. Bəs nəyə gəlmişim? Çok istərdim gitara. Anita. Gitara ilə olan xanım. Anita xanım, dəvət edirəm sizi bura mütləq, mütləq. Çok gözəl görünürsünüz bugün. Gitaranız da çok gözəldi. Əziz dostlar, çok maraqlı oldu ki, məhz Fuad Musayev Anitanı seçdi. Vüqar Muradov Anitanı seçdi. Bilmirəm burada nə bağlılıq var, bilmirəm nə SMS gəlir buradan. Fuad Musayev da bugün Anitanı seçdi. Yaxşı, siz de belki... Ama ben danışmırdım ha bugün. Danışmır. Hansı iştirakçı həftənin qalibi oldu? Az sonra... Həzərin sahilində... Məhşur yuxu grupu. Yuxu grupu və Cəsur Neymətov. Belki de bizi izleyirlər, Moskvada yaşayırlar. Cəsur özü Almanya'da yaşasa, ama sırf aranjmançı Paşa... Vidadi, onlar Moskvada çalışırlar. Bəli, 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 bəli. Onlar da salamlayırlar. Azərbaycanda ilk rock ifaçılarından biri deyil. Biri Cəsur Neymətov olub. Ona Azərbaycanın Freddie Mercury'si deyildi. Bəli, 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 bəli. Biz isə bugünkü qonağımıza nə deyirik? Deyirik ki, Fuad Musayev, təşəkkür sənə. Çox sağ olun. Var ol. Aygün xanım Ağamalı, ilk iştirakçımızdan təbii ki Aygün xanım danışacaq. Nərmin, bəlkə səni dəvət edirik, sənin duruşu var, geyim və tərzi və Aygün xanım qiymət versin, dəyər versin. Nərmin bugün məni çox təəccübləndirdi, yaxşı mənada və duyduqları, bizim ona dediklərimizi o qavrayıb və gözəl bir şəkildə qarşıma bugün çıxıb Rokus klubunda saçından tutmuş, ta geyindi, ayakkabılara qədər, cizməyə qədər çox bəyənirəm və mən bugün Nərminə 10 verəcəm. Ayxandan 10 gəldi. İlk dəfə. İlk dəfə. Bəli, ilk dəfə Fərz Bey. İlk dəfə. Fərz Bey. Nəhayət ki, Nərmin bizim qarşımızda özünə yaxın doğma olan stildə, obrazda, yəni çox bəyəndim mən də. Hətta kulis arxasında mən Nərminə demişim ki, bu amerikanski futbol, beyzbolda onlar kolej kızları olur, rəqs eləyirlər yupkada. Biraz mənə onları xatırlatdı. Nərminin stili, nəhayət ki, sən düzgün yoldasan 10 bal. 10 bal. Meta xanım. Mən düşünürəm ki, biz Nərminin əlində bir tanı görəndən sonra xalları qaldırdıq ki, Lutçu, yəni bu başdan işimizi tədbirli görək. Həqiqətən də Nərminə doğma olan bir stildir. Bilirsiniz ki, o emo stilini və bu rock stilini daha çox üstünlüyü verir. Mən də bu Nərminə hətta kulis arxası dedim ki, saçım boyasını çox bəyəndim. Və mən düşünürəm ki, həqiqətən ona layiqdir. Ona layiqdir. Təşəkkür edirik. Buyurun. Və sıralama gedirsə, Zülfiyə təbii ki, indi söz sənindir. Buyur. Zülfiyə mənim favorimdir, bunu təkrar-təkrar deyirəm, çünki mən bunu fərqli podiumlarda görürəm. Çox maraqlı gəldi mənə bugünkü Zülfiyənin kombini, çox gözəl botlarla geyindiyi coraplar.
Üst üste hatta file çorabdan, adi çorabı sintez edilip çok maraqlıdır. Ama en çok benim için maraqlı olan bunu bugünkü giyimde gödəkçənin ters çevrilip giyinmesi. Aykhan deyirlər ki, gödəkçənin nasıl ters giyinende adamın işi ters gelir. Yox, nambarı bugün... ters giyende bir avant olur işin. Doğru. Öyle deyirlər, bəli. Çok beğendim, çok tarz görsənir bugünleri ve üsluba uygundur. Mən Zülfiyyə bugün 10 veririm. Pərviz Bey. Çok sağ olun. Her şey yerindədir, her şey çok güzeldi ve düzgün seçim eləyib. Gödəkçənin çevirmeyle de tabii ki fantaziyanın ne kadar güclü olduğu yani game'den bağlı. Yani bu insan eksperimentlere hazırdı. Yani game, ayakkabı, her şey yerindedir. 10. Ben korkuram ki böyle game'e 2022 yılın dərdlər trenda düşüb. Ama yerinde olub olmamak vardı. Bu ideye göre. Tabii. Buyurun Meta. Zülfiyyə deyil, Zula'dır. Haşilin düz müraciət edir ona. Çünkü bu rock stilində o öz keçmiş halından, yəni ünvanını dəyişib də belə deyir. Çox fərqli bir obrazdadır, maraqlıdır. Nəhayət ki, bir dəyişim bir üslubda gördüm. Nəhayət ki, bir fərqli bir geyimdə gördüm onu. Mən də fikirləşirəm bu günləri Zülfiyyə, yox, Zula'yə 10 bal. Təşəkkürlər. Bəli. Növbəti iştirakçımız. Metadan gəldi və növbəti iştirakçımız qalmaqallı. Samirə Abbasova. Buyursun Samirə Abbasova. O kadar maraqlı aksesuarlarla gəlib. İndi bilmirəm tərz olaraq münsiflər necə qiymətləndirəcək. Ama bildiyim qədər bütün bu aksesuarların hamısı əl hazırlığı da anası hazırlayıb. Düz dedim. Bəli, bəli. Burun, əl, barmaq. Əlimdəki bu... Samirə xanımın anasına təşəkkür edirik onun fantaziyası için. Həqiqətən də əl işləri çox möhtəşəmdir. Ama o demək deyil ki, bu kadar abartılı doğrudur. Her şeyin abartı olduğu təqdirdə bir balaca rüküşlük tərəfi getmək çox asandır. Mən bugünləri Samiranın ümumiyyətlə geyindiyinin adı nədir, mən bilmirəm. Bəlkən bilən varsa, mənə desin, mən bilirəm. Mən bu tarzı bilmirəm. Ayrı-ayrılıqda bəlkə də gözəldir. Mən hələ o dərəcəyə çatmamışam bunu yəqin ki anlayım. O biraz məni ötür. O zaman? O zaman artıq... Olar mən sonuncu verim qiymət. Olar, Pərviz Bey. Siz dediniz, mən bilirəm. Bəli, Samirə xanımın geyimi roka yox. Daha da çox teenager, yəni rapa. Rapa. Rap stilinə uyğundur. Hətta bir tərəfdən bu oriental rəqqasələr, yəni bu cür, yəni o dəmir, dümür, budur, bu şalvardan deyək də, mən istifadə edir, amma yəni verilən obrazlara görə, stilə görə, yəni bunun rokuydu, amma Samirə xanım çox qatma qarışıqlar yeyilib. Amma yenə də anası əziyyət çəkib, sıfır əziyyətə görə mən Samirə xanımı 7 verirəm. 7. Meta. Bəli, mən də fikir verdim, yəni Samirənin geyim tərzinə. Düzdür, burada həm şərq var, Aygün xanım, siz daha çox bilərsiniz. Yəni bu şalvar üslubu şərq üslubudur, balaxondur. Onun giyindiyi çəkmələr uyğun deyil, ümumiyyətlə roka uyğun deyil. Amma həqiqətən də Samirə hər həftə, hər verilişdə həqiqətən həm ürəyini qoyur, həm çox çap alır ki, nələrsə eləsin, yadda qalsın və bunu bacarır. Mən məhz ona görə ona 9 bal verəcəm. 9 bal, təşəkkür edirik. Çox sağ olun. Mən sırf Samirə xanımın anasının əziyyətini nəzərə alaraq, bəli, sırf ona görə, siz deyirsiniz, balaxondur, bu balaxondur, bu adi idman pantalonudur. Bu ayakkabı üslubu ümumiyyətlə heç bir yeri adiyyatı olmayan, gözəl bir yay sarafanı ilə falan ilə sintez edersen okeydir, bununla mümkün deyil. Mən ancaq xanımın əl işinə görə mən 6 bal veririm. 6 bal, təşəkkür. Təşəkkür edirik. Münsiflər heyəti səhnə arxasına keçib nəyi müzakirə etdi? Az sonra. Mən Anar Bədətov. Bu sözü deyəcəm və deyirəm də. Bir vaxt keçəndən sonra görəsiniz ki, əksəriyyət ekranları ilə Samirəni çağırırlar. Valla, növrü hansı rolları Samirəni çağıracaqlar. Burada gəlir, Aygün xanım fotosesi eləyəndə, özü orada diyanır. Yəni, işi bilir, işi gedir. Amma hələlik partlada bilmir, onu da partladacaq və
dəqiqliyi sevən insan. Xanım Əliyeva. Xanım, buyur. Mən inanıram ki, bugün sən qalib olasan. Mən inanıram ona. Xanım, çox bəyəndiyim vücud dili, çox aktiv olan bir xanımdır. Çox da gözəl daşıyır. Bugünkü çizmələrindən tutmuş da saç düzümünə qədər, yəni irad bildiriləsi heç bir yeri yoxdur. Tam qüsursuz şəkildə xanım bugün hazırlaşıb. Və biz ona 10. Çox sağ ol. Fəriz bəy. Mən təqiqdən daha yuxam dediklərinə qoşuluram. Amma mən düşünürəm ki, xanımın belə saçını xvoçikla yığmaq onun biraz üzünü daha da yuvarlaq göstərir. Əgər xanım saçını hörsəydi, balaca hörlərlə hörsəydi, daha da möhtəşəm görünərdi. Amma ümumilikdə hər şey çox gözəldir mən xanıma. 10 verin. Artıq 3 dənə qalibimiz var. Qoy olsun. 10 verin. Əski eləməyin. Qoy olsun. 10. Okey, Meta, buyur. Mən bu dəfə tam fərqli bir fikirdəyəm. Düzdür, geyim tərzi çox uyğundur, çəkmələri uyğundur. Saç düzümü, Pəriz mənim düz vurğuladı. Karı olduğu üçün kəsimi, uzun karı olduğu üçün onun at quyruğu daha düzgün formada deyil de, biraz tam qanı eləmədi. Amma nəhayət ki, xanım artıq saçında bir fərqlilik yaradır. Mən də 12 verməsən, 10 verirsən, hə? Yox, 9 verirəm. 9 da Metadan gəlir. Vurgulayan, baxın, rock üslubudur. Bu, səliqəsizlik deməkdir. Bu, daha belə salaşdıq deməkdir. Başqa bir üslub olsaydı, əsla bu saçı mən qəbul etməzdim. Amma bu günləri tam yerindədir. Bu arada da üzürlü sayın. 10 verindir. Meta xanım, siz fikirləşin. 9 bal verdi. Yox, bu belə geçindir. 10. 9. 9 dediniz də. Allah xeyir versin. Dediniz, Allah xeyir versin, olsun. Və fit görünüşü ilə meydan oxuyan iştirakçılara mənəm deyən Salatın Əsədova. Görəsən, bugün Salatınla Anita görüşüb ya, yox? Anita ilə Victoria səyə ilə görüşdü. Yox, yenə də. Baxışa baxı. Valla, bu dəfə qastronomda görüşmədiniz, hə dərs? Ya, tam tərsə görüşdü. Hətta ortaq bir məxrəcə də gəldi sonunda. Və məncə bundan sonra daha uğurlu gedəcək. Amma yenə də konfliktimiz olacaq, narahat olacaq. Əgül xanım, Salatın da o vücud dilini çox aktiv daşıyan xanımlardandır. Çox bəyənirəm onun ümumiyyətlə üstündə geyim daşımağını. Bugünkü üsluba nə demək olar? Mən tam bəyənirəm. Yaradıb da. Çizmələrindən tutmuş. Baxın, sözlər boşa getmir. Çox təşəkkür edirəm sizə bunun üçün. Geyindirdiyi fili corab. Görün, nə qədər bu geyimi tamamlayır. Xanımda da bu var idi. Yəni ki, çox gözəl. Mən 10 verəcəm. Çox sağ olun, Aygün xanım. Pərviz bəy. Salatında təbii ki, hər şey bugünkü verilən tapışırmalı yerindədir. Bir nə qüsur var, onu mən Aygün xanıma dediyim. Eynək? Öncə. Yox. O Aygün xanımla mənim aramda bir siri olaraq qalsın. Çünki mən onu desəm, məcbur olacaq xanımın balını aşağı verir. Salatın xanım, yəni layiqli və iddialı iştirakçı olduğu üçün istəmirəm indi onun balını kəsim. Qüsurunu bilirəm, amma istəmirəm kəsim. Yəni, ötmək olar o qüsurda. Çünki ondan qabaq Nərmin, Zulə, artıq onlar artıq toplayıblar biz tərəfdən onları. Mən də istəyirəm ki, Salatın da olanlar bir cərgədə dayansın. Təbii ki, Meta xanım qiyməti aşağı verməyə, rəqəmini verməsə aşağı, balını verməsə aşağı. Mən də 10 verəcəm, amma qüsur var, onu mən Aygün xanımla artıq özümüz paylaşacaq. Fərizbəydən 10 gəldi və Meta xanım. Mən bilirsiniz də, Salatın... Həyatı səndən asılıdır bu dəqiqələr üçün. Çünki bir bal kifayətdir ki, qalibin dəyişməyinə səbəb olsun. Yox, bir şey qeyd edəyim. Salatın zaten ilk verilişlərdən mənim üçün fərqli bir xanım idi. Çünki onun yerişi, qaməti çox fərqlidir. Və mən bəyəndiyim bir tipdə olan bir xanımdır. Bəyəqlər, anar mənim vurguladı ki, eynəyi, mən də eynəyi bəyənmədim. Daha doğrusu, Ray-Ban stilində olsaydı, məncə daha güzel olardı. Amma o, onun balına təsir eləməyəcək. Təbii ki, 10 bal. 10. Təşəkkür. Buyurun. Hansı iştirakçı həftənin qalibi oldu? Az sonra. Müzik
Garderobumda gördüğünüz gibi birçok farklı giyim var, farklı stillerde. Hayat tarzımla bağlı benim birçok hobilerim ve peşem var. Öz peşem fitness'dır. Fitness sferasında özümü təsdiqləmiş bir trenerim. 3 kat Azərbaycan çempionu olmaqla yanaşı, fitness'da məqsədimə çatmışam. Hal-hazırda bazar dizi benim için yeni bir məqsəddir, yeni bir yoldur. Fitness'la yanaşı, mən rəsimlə də məşğulam. Mən inanıram ki, bazar dizində də özümə layiq bir yer tapacağım və özümü təsdiqləyəcəm. Hansı iştirakçı həftənin qalibi oldu? Az sonra. Növbəti iştirakçımız gəlir. Çox maraqlı iştirakçımız. Anita, Anita. Anita gəlir. Özə tək gəlmir, gitarası ilə gəlir. Bəli, buyursun Anita. Anita xanım bizim üçün artıq liderlərdəndir. Bugünkü kombinini həqiqətən də bu qızlar bu günləri çox gözəl çalışıblar və bəyənirəm. Bəyənmədiyim bir yer yoxdur. Və bu gün nə? Çox bəyənirəm. Və ürəklə 10 bal verirəm. Çox sağ olun, gəlir. Hamı 10 verir. 10-la qoluq. Pərviz bəy, 10-la gedirik. 11-dən gedirik. Təbii ki, Anita həmişə kimi necə möhtəşəm yanaşırsa, bu dəfə də yəni çox gözəl yanaşıb. İnsan öz üzərində daim işləyir və bunu hər dəfə efirdən efirə sübut eləyir. Yəni, buraya 9 vermək gün haqsızlıq olardı. Təbii ki, 10. Çünki Anita həqiqətən də çox iddialı və düzgün hər dəfə yanaşan iştirakçıdır. Çətin oldu ha, Anar, bugünkü vəziyyət hamı 10 bal verir iştirakçılara. Allah xeyir versin. Neta xanım. Anita fərqli bir obrazdır bizdə, fərqli bir simadır. Sadəcə tam olaraq saç düzümünü o qədər bəyənmədim, amma içində də Antonio Banderas'ın əmsi qızıdır da, gitaristi gəlib bu cürlə bizim verilişə. Mən gitaraya xatir 10 bal veririm. 10 bal. 10 bal da mi? Təşəkkür edirik və sonda. Və sonuncu iştirakçımız tərzi ilə o da meydan oxuyur. O əslində heç meydan oxumur, o sakitçənə gəlir. O tərzi ilə meydan oxuyur, danışmaz, susur. Viktoriya Nuri, ötən həftənin qalibi. Yeri gəlmişkən, artıq Anar, indidən deyək, 4 iştirakçı demək olar ki, həftənin qalibi. Qalibi. Viktoriya Nuri. Viktoriyaya, xoş gördük. Sağ ol. Viktoriya, bilirsiniz ki, hər zaman mən istədiyim kimi görkür, amma və lakin... Bugün bir balaca, balaca işləyib lap nə isə yaxşı eləsi, amma burada da çox qaçırdım. Qolunda görsəz əgər, bəli, əlcəklərin əlcəkdən həmən bitdikdən sonra bir zəncir var. Göstərək kameralara zəncir olursa. Corabı klasik corab olduğu təqdirdə onu gözəl, o belə yırtmaçlarla effekt verib, rock effekti verib, amma o çanta... Üstündə olan bir aksesuarlar onu zəiflədib. Bir də ki, saç səliqəsizliyi rock icazə verir. Amma dodaq boya səliqəsizliyi əksinə rockerların fikir versəz, dodaqları çox aktiv olaraq şəkildə səliqəli formada olurlar. Kontrol. Çəkdikləri, hə, o... Sürmələr. Sürmələr falanlar. Çox bax, belə elə bilin ki, rəssam işləyib onları. Üst cizgisini çox səliqəsiz buldum, çox səliqəsiz. Məyusam, maalesef, çantada heç yaraşmır bu qeymə. Mən biraz aşağı bal verəcəm. Kameralar göstərsən. Çanta acilini yaşaya bilərdi ayrıca burada, amma bu formatda yox. Bəlkə də altdan giyindiyi elbisəsi fərqli olmuş olsaya da ola bilərdi, amma şu anda yox. Və əlbəttə ki, balı aşağı olacaq, 8 verəcəm. 8 bal, Aydın xanımdan gəlir. Pərviz bəy.
Təbii ki, o xırda elementləri Ayxan bizdən daha yaxşı bilir. Bu məqamda təbii ki, keçən həftələrin lideri, yəni favorisi olan Viktoriyadan xırda elementlər qüsur kimi Ayxan görübsə, təbii ki, onu deməlidir. Çünki burada biz tərz yarışması eləyirik və məncə biraz ayaqqabılar da biraz başqa formada olsaydılar daha uyğun olardı. Amma mən Viktoriyanın iddialı və həmişə bura öz gücünü göstərdiyinə görə 9 verim ona. 9 balda Pərviz bəyə gəldi. Mütəxə xanım. Mən Viktoriya xanımda böyük bir qüsur görmürəm. Sadəcə hiss edirəm ki, metroda gələndə ilişə-ilişə gəldi. Kapron çoraplarına gəldi. Dizaynı da, amma çox fərqlidir, maraqlıdır. Hətta onu mənim görəndə, yəni belə, mən o, yəni cəlb elədi məni geyimdən əlavə. Çox qəşəng üslubdadır, düzdür, çəkmələri uyğun deyil, müsiflər də düzgün vurğuladılar. Və makyaja çatdıqda isə ton olaraq çox bəyənirəm. Qırmızı və bu ilin trendi olan rəngdir. Qırmızı göz kölgələri dəbləri bu illəri. Və çox gözəlib bəyənirəm, yəni ton olaraq bəyənirəm. Ola bilər, əgər əsliklər olsun, amma rokda səliqəsizliyi, Ayxan xanım düz vurğuladı ki, səliqəsizliyi çox vaxt olur. Və mən 9 bal verirəm. 9 bal. Bax belə. Təşəkkür edirik. Hələlik belə bir fikirə gəlmək istəyirəm ki, bizim qonaqları, müsifləri dəvət edeyim kadr arxasına, səhnə arxasına. Hələlik isə sözü verim, bizim bir iştirakçımız var, Anitaya. Gitara ilə bir gətirməmişdir. Bugün ekskluziv olaraq Anita bizim iştirakçımız həm də bizə ifa edəcək. Bu, sən öz rəfiqələr və buradakı iştirakçılara, həm də tamışaçılarımıza mahnıvı ifa elə, biz isə müsiflər heyrəti ilə bir məsləhətləşək. Çünki 10 rəqəmi məni şoka salıb və deyəsən, mən yavaş-yavaş əcəmini Karvalul dağlayacağım apteka göndərməli olacaq. Çünki 4 iştirakçı bugün müsiflər tərəfindən eyni bala sahib olduğu üçün münsiflərin artıq məsləhətləşməyə ehtiyacı var. Qeyd edirik, Nərmin Tanırverdiyeva, Zülfiyyə İbrahimova, Salatın Əsədova və Anita Tağıyeva. Hər biri münsiflərdən 30 bal aldılar. Ona görə də... Nə olacaq? Kadr arxasında. Buyur, Pərviz bəy. Söhbətlərimizi davam edək. Məncə uşaqlar, xanımlar çox ciddi yanaşdıqları üçün və bayram artıq qalıb geridə. Biz düzgün seçim elədik və düzgün balları da paylaşdırdıq. Bu mənim fikrimdir, təbii ki, Aygün xanım öz kommentariyasını deyəcək. Qalib elə bu 4 nəfər olsun. Mənim şəxsi fikrimdir. Olan musiqili nömrədən sonra fikirlərdir. Təbii ki, okey. Но без чувств совсем я не понимала то, что было нужно, я отдала. Я сильнее себя, начну я все сначала. Я отпускаю в небо так высоко. Держать двумя руками стану я сильнее. Я отпускаю в небо, но все равно играю в жизнь, но только нужно быть смелее. Я отпускаю в небо так высоко. Держать двумя руками стану я сильнее. Я отпускаю в небо, но все равно играю в жизнь, но только нужно быть смелее.
теперь другая. Hansı iştirakçı həftənin qalibi oldu? Az sonra. Daha gözəl əlbəttə ki, bu sizin də bilavasitə, bizim də bilavasitə əməyimizdir. Düz deyir axı, düz deyir o. Çünki belə hallar tez-tez olur. Olsun 14 nəfər. Niyə görə? Mayda mənim qarışmam var. Məndə 2 nəfər olsun, aydın malı yox. Salahın xətməsi bu şeydir. Mallar açılmalıdır axı. İnsanlar tərz verir, iş görürlər. Əməni başı iş gedir burada. Fikirlər də maraqda tamaşaçı üçün. O, sən onu sonda açıqlana bilərsən. Niye sonunda? İndi bir verişin sonunda onlar da 4 dakika kaldı. Ama o bizim ses vermemize, o bizim ses vermemize təsir eləməli deyil. Onu öldürəlim. Vallahi baxıram qızlara, çox maraqlıdır, çox da qəşəngdirlər. Amma nəsə çatışmır. Nə çatışmır? Bu yerdə oturan insanlar çatışmır. Müsiflərimiz çatışmır. Biz onları dəvət eləyək. Amma görək onlar nə deyəcək. Biz öz fikrimizi dedik. Hətta bizim kreativ sinarist Əcəmi söylədi öz fikirlərin. Amma nədənsə müsiflər heyəti bizi ilə razılaşmadı. Və onların da fikirlərini alaq. Amma yenə də söz münsiflərindir, biz aparacaq. Bəli, dəvət eləyək onları. Aygün xanım Ağamalı, Pərviz Əzimzadə və Meta Şeyx buyursunlar. Biz aparacaq, biz müdaxilə eləyə bilmərik. Çünki söz sahibi münsiflərimizdir və onları əbəs yerə biz... Həm müsiflər, həm tamaşaçılarımız, həm də bizim sevimli jurnalistlərimiz. Nə yazacaqlar, nə pozacaqlar, kimi tərifləyəcəklər və kimi pisləyəcəklər. Bilmirik. Buyurun, Aygün xanım, biz öz fikrimizi dedik. Biz dedik ki, bizdə 4 nəfər qalib var. Və bizim kreativ redaktorımız, sinaristimiz Əcəmi təklif elədi ki, sizə orada, qoy qızlar da bilsinlər ki, dördündən birini seçək. Onlar arasında ən güclünü seçək. Ən güclünü seçək. Ən kreativ, ən maraq. Və nə siz söyləyəcəksiniz, orada söyləmədiniz. İndi burada işitmək istəyərdik, nəticə nə olacaq? Biz məsləhətləşdik Pərviz bəylə, Meta xanımla və düşündük ki, hər hansısa bir iştirakçını biz önə çəksək, o burslara haqsızlıq etmiş oluruq. Ona görə də biz hər birimiz düşünürük ki, bu həftənin qalibləri 4 iştirakçımız, 4-ü də qalibdir. Bu həftənin qalibi olaraq qalib. Pərviz bəy, yəni bu sizin qəti fikrinizdir. Bəli, Anar bəy, qəti fikrimizdir. Niyə? Çünki beynəlxalq yarışmalarda, ölkədə təşkil edilmiş layihələrdə belə hallar olub. 2 bal, 2 iştirakçı, 3 iştirakçı eyni bal topladığı üçün yəni qalib olub. Yəni təcrübələrinizdə belə hallar rast gəlirsiniz. Bəli, təbii ki, yenə də deyirəm, bəyax Əcəmi bəy də bizə vurgulamışdı ki, xanımlar özləri seçsinlər. Bu düz deyin, niyə? O zaman müsiflər bal verirsə, bu ballar... Bölünübsə, indi gəlin belə danışaq da, izlərim. Nərmin xanım zəiflər qrupundaydı. O deməkdir ki, insan zəifdir.
Sadece insan öz tərzine, yani doğma artık bugün rockta insan özünü %100 tam gösterdi. Zule de geride kalmıştı. İnsan da özünü bugün %100 gösterdi. Zaten Anita ile Salat'ın artık favorilerdir layihənin. Daim onlar 9-8-10 ballar alırlar. Yani bu insanlar için tabii ki indi ya ses verme olsa, ya biz kimisi seçsek, güclülər, zayıflər, biz zayıfı seçeceğiz ya xeyr ola. Zayıflər de ki, bir dəfə deyir, biz özümüzü təsdiqlədik, güclüləri yenə güclülərdən seçdilər, o zaman biz niyə burada lazımıq? Həvəsdən salmaq istəyir. Düz deyil. Təbii ki, həm həvəsdən, həm halal ballarını qazanıblar da. Yəni onlar Aygün xanım da, yəni məndən qabaq Aygün xanım az ki, bu sahədə yetərincə sözü, nəinki ölkədə, ölkədən, digər ölkələrdə, dünyanın bir neçə ölkəsində dediyi insan Nərminə 10 veribsə, Zuliyə 10 veribsə, təbii ki, biz də görürük ki, bu doğrudur. Aslında Pərviz bəy, bu həm də onu göstərmir ki, növbəti həftələrdə digər iştirakçılar da iddialarını çoxalda bilərlər. Necə ki, hər şey ola bilər. Həftələr də tənqid olunurdu. Tamamilə doğrudur. Üzərində çalışdı Aygün xanım, Pərviz bəyin, Metanın dediklərindən. Burada xanım da dua edir ki, növbəti həftə o olacaq. Bu o deməkdir ki, əslində, amma bir xal çatmadı. Bir xal belə sizin həftənin qalib olmamağınıza təsir eləyə bilər. Yəni, siz üzərinizdə çalışsanız, biraz da axtarışlarınızı çoxaltsanız, növbəti Meta xan, buyurun. Bilirsiniz, biz artık verdiğimiz xallarla öz sözümüzü, fikrimizi bildirmişik değerli müsiflərlə və həqiqətən də bu xalları biz vermişik və özümüzə, yəni belə deyək də protifdə, yəni gedə bilməliyik də, yəni belə. Ona görə biz fikrimizi artık bildirmişik və 4 qalib. Sizin fikirlərinizə hörmətlə yanaşmalıyıq. Bəli. 4 qalibi elan edək. Bəli, 4 qalibi bir daha Dərmin. Elan edək. Tanır Verdiyeva 30 bal, Zülfiyə xanım İbrahimova 30 bal, Salatın Əsədova 30 bal və Anita Tağıyeva 30 bal. Qalibləri alqışlayaq. Həftəmizin digər həftələrdən fərqli olaraq 4 qalib elan olundu. 4 iddiası sözünü dedi və iştirakçılar da sözlərini desinlər. Salatın dərhal mikrofonu götürdü. Mikrofonu götürdüm, bir dəfə üstlükdən. Hamıya çox sağ olun. Minnətdarlığı bildirirəm. Mən buradan belə yaxşı görsənəm, ya yox. Mən də danışın da onsuz da, hamımız kojundan mən gizlənim burada. Dəri gödəkçələrdə. Necədir? Super. Buyurun. Salatın, buyur. Mən əslində sizlərə təşəkkür edirəm. Çox xahişəm, bir sual verə bilərəm sənə. Hı. Bu mikrofonu sənə verəndə buyur dedi, təbrik elədi səni. Məncə ürəkdən sevindi bu dəfə. İnanmıram. Çünki içəridə bəyəndiyini söyləmişdi öncəlikdə. Yaxşı, söz sizin. Çox sağ olun. Mən də təşəkkürlərimi bildirirəm və ən əsası müsiflərə təşəkkürlərimi bildirirəm ki, haqsızlığa heç zaman yol vermirlər. Və bunu heç zaman əslində müsiflərdən görməmişik. Adətən qonaqlar gələndə zövqə görə biraz ballarımızda qarşılıq olur. Heç o, inşallah bundan sonra daim bu templə davam edəcək. Biz ona görə də peşəkarlarla çalışırıq. Bəli. Və bir də aksesuarlarıma görə Kojabay Agiş'a təşəkkür edirəm. Çünki bunları tapmaq hal-hazırda biraz çətin məsələdir. Çox sağ ol. Bir daha təşəkkürlər. Ümumiyyətlə, bizim qızlarımıza dəstək olan bütün butiklərə, zəhmət çəkən insanlara buradan təşəkkürümüzü bildirir. Zülə. Çox sağ olun. Minnətdaram. Hə, Nərmin. Həftələrdə tənqid olunurdun. Qalibsən. O hissi buradan əvvəl tamaşaçılarımızla bizlə bölüş. Qalib olmaq hissi necədir? Əslində, biraz daha öz üstümdə işləməliyəm, görürəm ki, yaxşı bir hissdir, xoşuma gəldi. İnşallah çalışacağım ki, yəni daha yüksək ballar alım. Qalib olmağı nəzərdə tuturam, daha yüksək ballar almağı nəzərdə tuturam əslində. Bu arada müsiflərə minnətdarlığımı bildirirəm, məni layiq gördükləri üçün, eyni zamanda Nigar xanımın iştirakçılar da. Bu arada mən də təşəkkür etmək istəyirəm bu Vita və s. bunlar üçün. Mədimak studiyadan MC Kərimə minnətdarlığımı bildirirəm. Çünki bunları tapmaq biraz qeyri-mümkün məsələdir, xüsusən də bir tanı. 2016-cı ildən biz bu yarışmanı ölkədə artıq təşkil edirik. Bunlar beynəlxalq lisensi üzərindən ilk dəfə olaraq ölkəmizdə uşaq gözəlliyi və istedad yarışmasını mən təşkil eləmişəm. Bu ildə bildiyiniz kimi biz artıq start vermişik və martın ortalarında da böyük bir finalımız baş tutacaq və
4-17 yaş arasında uşaqlar bu yarışmada iştirak edirlər 4 yaş kateqoriyasında. Qaliblərimiz də təbii ki, ölkəmizi xaricə təmsil etmə imkanı qazanırlar. İlk dəfə olaraq bu uşaqlarımıza bu şəraiti yaratmışıq. Yarışmaya qatılmaq üçün hara müraciət eləməlidir valideynlər? Ümumiyyətlə, bizim Instagram səhifəmizlər, ikinci Instagram səhifəmiz mövcuddur. Little Star of Azərbaycan və Azərbaycan Kids Awards layihələrinin səhifələridir. Valideynlər ora müraciət edirlər. Bizim çox dəyərli müsif heyətimiz var, hansısa ki, onlarda paylaşımlar edirlər. Artıq özünüz görürsünüz ki, necə gözəl dəbli zalda biz uşaqlarımız üçün xoreoqraflarımızı hal-hazırda necə bir ana qayğısı ilə uşaqlarımız burada hamısı nə formada, nə şəraitdə məşq edirlər. Bel hərəkətləridir, belin açılması üçündür, qamətin düz olması üçündür. Bunlar edir ki, hücumda qamətlərini düz saxlaya bilsinlər. Bədənin plastikasıdır bunlar. Mən pediatr Afaq Səfərovam və Little Star of Azərbaycan layihə direktoru olaraq burada bulunuram. Bu tip yarışmalar bizə uşaqların daha da açılışmasına, özlərini inamlı hiss etməsinə, daha məsələn əyilərək deyil dik yürümələrinə, yəni bu özgüvənin bir işarətidir. Bu çox gözəl bir yarışmadır. Uşaqların özünə inamını, özünə ifadəsini işləmək üçün sırf fərqli terapiyalarla, pedagoglar, psixologlar, xoreograf qədər eyni zamanda, yəni bunlar lazımdır. Artıq balaca yaşlarından bunlar öz bədənlərini möhkəmləndirirlər və gözəl olmağa can atırlar. Bu bir. İkincisi də ki, niyə də olmasın bizim evlatlarımız bəyəm xarici ölkədəki olan uşaqlarda nəyə əskikdir ki? Maşallah, hamısı bir-birindən gözəl, boylu, buxunlu və düşünürəm ki, bu çox gözəl bir industriyadır və bizim evlatlarımız orada olmağı mənim üçün çox, çox fəxr edici bir haldır. Və mən buradan bir şey söyləmək istəyirəm, dostlar. Baxıram, əcəmiyə fikirlidir. Bugün əcəmi biz səylə qalib gələ bilmədik. Bugün müsiflər heyəti bizə qalib gəldi. Bugün sən, mən, Viktoriya, Samirə, bir də xanım, biz burada qalmışıq. Artıq yeni qruplaşma, tanış ol. Meta Şeyx, Pərviz Əzimzadə, Aygün xanım Ağamalı, Tahirə Məmməd qızı, Nərmin, Zulya, Salatın, Anita. Bir də bir söz demək istəyirəm. Gitara yadından çıxıb. Burdan hə, Seymura salam verirəm. Seymur, çox sağ ol. Sən gitara mənə bir bal gətirdi. Üstəlik, bunların bir adamı da var, onun da adı bəlli oldu. Seymur, sən də bu qruplaşmanın üzvüsən. Təəssüflər olsun, bax belə. Bu da verilişimizin sonu. Nə demək olar? Növbəti həftə bizi gözləyin, çox maraqlı olacaq. Doğrudan çox maraqlı olacaq. Növbəti həftənin konseptini adətən qeyd edirdik, amma bu dəfə sirr saxlayırıq. Həm tamaşaçılar bir balaca intizarda qalsınlar, həm də münsiflərimiz iştirakçılarımıza nə deyiblər, nə tövsiyə ediblər, onu qaçırmamaq üçün gələn həftə yenə də eyni saatda, eyni məkanda bazar düzünü izləməyi unutmayın. Biz sizi gözləyirik, siz də bizi gözləyin.